Ha, ağsaqqal salam, necəsən? Aleyküm salam oğul bala. Hər şey yaxşıdır, şükür. Sən necəsən? Hə, sağ olasınız, mən də yaxşıyam. Deyəsən gezintiyə çıxmısınız. Bəli oğul bala. Mən gəzməyi çox xoşlayıram. İndiki cavanlardan fərqli olaraq. Kimə baxıram, ya maşınlandır, ya da skuterlə. Halbuki piyada gəzmək cana çox xeyirdir. Sənə də məsləhət görürəm. Düz deyirsiniz 100%. Mən sizin məsləhətə qulaq asacağam. Bir dənə söz soruşum. Siz nə əcəb əsa yerinə boru ilə gezirsiniz? Bundan möhkəm nə tapa bilərdim ki? Metakın plastik borusudur. Düz 27 ildir ki mənləndir. Cavanlıqda çörək ağacım idi, indiyənə kimi də ayaq üstə qalmağıma kömək eləyir. Hə, ağsaqqal başa düşdüm. Onda belə çıxır ki, siz cavanlıqda çox güclü usta olmusunuz. Düzdür.